Əlilliyin qiymətləndirilməsi ilə bağlı göndərişlərin verilməsi qaydası dəyişib. Baş nazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Yeni meyarları nəzərinizə çatdırırıq. Xəbər zamanı xəbər verir ki, əlillik yeni meyarlar ilə müəyyən olunacaq. Bu məqsədlə 100-ə yaxın qanunvericilik aktına dəyişiklik olunub. Baş nazir Əli Əsədovun verdiyi qərara əsasən, əlilliyin qiymətləndirilməsi məqsədi ilə tibbi sosial ekspertiza müayinəsinə göndərişlərin verilməsi qaydası dəyişib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əlillik Siyasəti Şöbəsinin müdür müavini Ülvi Hüseynov Xəzər xəbərə deyib ki, insanın 7 əsas həyat fəaliyyəti kateqoriyası var ki, əlillik də məhz bunlara görə təyin edilir. Əlillik insanın həyat fəaliyyətinin hansı dərəcədə məhdudlaşdırılması ilə bağlı təyin olunacaq. Belə ki, həmin kateqoriyaların məhdudlaşma dərəcəsini isə tibb müəssisələri müəyyənləşdirəcək. Yəni, öyrənmə bacarığı, özünə qulluq etmə bacarığı, istiqamət seçmə bacarığı, ünsiyyət bacarığı, əmək qabiliyyəti və s. qiymətləndirilməklə nəzərə alınacaq. Ülvi Hüseynovun sözlərinə görə, yeni meyarlar tibbi modeldən sosial modelə keçidlə bağlı hazırlanıb.